Landor şirkəti tərəfindən hazırlanan brend, brend stilinin ən yaxşı istifadəsi, ən yaxşı məkan brendi və ya milli brend, səyahət, istirahət və turizm sahəsi üzrə ən yaxşı vizual görüntü nominasiyaları üzrə qızıl, vizuallığın ən yaxşı istifadəsi nominasiyası üzrə bürünc mükafatı qazanıb. Bundan əlavə brend yaradılması layihəsinin ən yaxşı tətbiqi nominasiyası üzrə yüksək tərifə layiq statusu ilə təltif olunub. Tədbirin əsas mükafatlarından olan unikal yanaşma və xarakter baxımından brendin təmsil etdiyi məkanın ən yaxşı təqdimatı üzrə verilən ən yaxşı vizuallıq nominasiyası Azərbaycanın yeni turizm brendinə təqdim olunub. Məlumat üçün bildirək ki, Transform jurnalı brend yaradılması və rebrandingin üzrə yeniliklərin paylaşdığı dünya üzrə bütün sahələrə aid imicin idarə edilməsi, brendlərin yenilənməsi və tətbiqi, dizayn, korporativ kommunikasiya və s. kimi məqamlar haqqında xəbərlərin yerləşdirildiyi qlobal nəşr orqanı kimi fəaliyyət göstərir. Rüblik olaraq nəşr edilən jurnalın London, Dubai, New York və Hong Kongda hər il mükafatlandırma mərasimi təşkil olunur. Azərbaycan turizmin qlobal bazarda tanıtılması üçün hazırlanan yeni turizm brendinin əsas simvolları, bir-biri ilə əlaqəli şəkildə təqdim olunan yeni loqo və şuar dünyanın brendinq üzrə tanınan şirkəti Landor tərəfindən hazırlanıb. Yeni brendin dünya ictimaiyyətinə təqdimatı 2018-ci ilin noyabrında Londonda keçirilən Dünya Səyahət Bazarı sərgisində baş tutub.